Qaqaş, mənə 5 manat ver də, şəhərə düşürəm uşaqlarla. Ay, yoxum de, dünən uşaqlarla xərclik qurtarmışam, yoxdur. Qaqaş, əgər mənə 5 manat verməsən, gedib ataya qəlyanxanada qəlyan çəkdiyi deyəcəm. Ala, yaxşı da geç oğlansan. Ala, 5 nədir? 15. Ala, sən al, çıx get. Mama, mənə 10 manat ver də, şəhərə düşürəm uşaqlarla. Pul zat yoxdur. Bu gün bütün pulumu bacıva atmışam. Mama, əgər mənə 10 manat verməsən, gedib ataya deyəcəm ki, 10 liralını qonşu Akif dayıya sən vermisən. Nə qədər istəyirdin? 10 manat. Gəl ala itil. Sağ ol. Ata, mənə 20 manat ver də, şəhərə gedirəm uşaqlarla. Ay, 20 manat vaxtıdır. Görsən maşın dəqiqədə bu xarab olub. Bir dənə pul düzəldib maşın ala bilmirəm. Məndən 20 manat pul istəyir. Ata, əgər mənə 20 manat verməsən, gedib mamaya deyəcəm ki, o rayonda olanda qonşu Pakizə xala sənin maşından düşürdü. Ala bu bizonu da qapağının altında kodlar var. O kodu da promo.bizon.az saytına qeydiyyatdan keçirsən, hər həftə bir dənə avtomobil şansı qazanırsan. Yaxşı, yaxşı, ala pulu. Uşaq muşaq başımı oynatır. Get.